Salam Kanal 13 izləyiciləri, sizi bu bazarda, maşın bazarından salamlayırıq. Hər birinizi xoş gördük. Görürsünüz, küləyə, şaxtaya, soyuğa baxmayaraq biz yenə də sizin üçün çəkilişlərimizə davam edirik və yeni layihələrimizdə sizin qarşınızdayıq. Bazar çox maraqlı olacaq. Bizi izləməyə davam edin. Bəli izləyicilərimiz, bugün bazarın tələb görən avtomobillərindən olan C-Class Mercedes izləyicilərimiz üçün bəlkə də ən maraqlı modellərdən biridir. Biz də elə gəldik bu modelin yanına, amma bir şey var ki, maşının sahibi daimi izləyicimizdir. Bəli qardaş, adın necə oldu? Adım Murad. Murad bəy, Murad bəy. Bax, necədir bazarda vəziyyət? Razısınız bazardakı vəziyyətdən? Bazardakı vəziyyət, yəni ki, stabil deyil. Alıcı azdır, satan çoxdur. Bax, bir söz soruşum. Bax, deməli, 4 il əvvəl də, 3 il əvvəl də nə vaxt yaxınlaşsan, bəziləri var ki, həmişə deyir ki, bazarda durğunluqda dəsmal götürüb ağlayıb. Nə məsələdir qardaş bu? Yox, bazarda qiymət elə bizim müştərilərdə bir xüsusiyyət var da. 97-nin, 98-nin, 96-nın maşınına 12.000, 13.000 verirlər. 2.000-nin maşınına 12.000, 11.700 vermirlər. Bir dəqiqə, gəl biz o maşının yanına dayanmayaq. Fikirləşəyirlər ki, biz o maşını satırıq. Gəl. Bax, satılan qardaş, bu maşın budur, düzdürmü? 2000-ci il. 2000-ci il Yaponka modelidir, rul Zavadskoy solda. Klima kontrol kondisionerdir. Maşının heç bir problemi yoxdur. Yəni özüm gündəlik sürdüyüm işə, evə sürdüyüm maşındır. Bu maşın neçəyə başa gəldi? Bayaq maraqlı bir şey dedim mən. Neçəyə başa gəldi bu maşın? Bu maşın mənə 17.500-ə başa gəldi. 17.500 manata. Gəl qardaş, gəl. Ha, bunun nəyi 17.000? Niyə? Niyə də baha başa gəldi? 17.500 manata. Kredit şəklində götürdüyüm üçün qiymətə başa gəldi. Həm də ki, o vaxt maşını bir 2 il bundan qabaq maşının qiyməti baha idi. İndi bir dəqiqə biraz deyirlər indi bahadır, ancaq o vaxt bundan da baha idi. İndi stabil normal qiymət əslində qalsa dediyim qiymət. 2000-in maşınına bir dəqiqə bunun ixracı yoxdur. Azərbaycana buraxılmır. Deyəm, bu neçə edirsiniz? Bu dəqiqə bunu neçə edirsiniz? Bu maşını bir dəqiqə 11.700 deyirəm. 11.700 deyirsiniz. Bəli. İlk baxışda kosmetik bir neçə xırda şeylər gözümüzə dəyir. İnanırsanmı ki, bazarda nə vaxtsa qiymətlər ürəyə yatan olacaq? İnanırsanmı? Belki gedişindən qiymətini yenməyənə yox, məmlən qalxmağına inanmam. Çünki maşın, bu maşınların sırf ixalı olmadığı üçün ixalı. Onun üçün qiymətləri yenməyə yox, əksinə qalxmağa ola bilər. Və niyə yenmir ki qiymətlər? Niyə yenir? Çünki raskolsuz maşındır. Sovet maşının 07-si kimi bir şeydir. Alından bunu 2 il ərzində hələ bir qəpik belə orderlə desə xərc qoyulmuyor. Təkələr dəyişildi, bir fikir yox, motorun yağıdır. Mən niyə endirmirsiniz qardaş qiymət? Niyə endirmirsiniz? Endirin də bir ucuz alın. Mən dedim sizə, o 97-nin 96-nın maşının bir balaca, deyim olar ki, aşağı qoymuşam hələ. Gəl sizdən başlayaq, gəl sizdən başlayaq endirməyə qiyməti. Oradan real alıcı olsa, sizin kanalınızın vasitəsilə müraciət edirəm, real alıcı olsa 200-300 manat endirim olar. 200-300 manat? Elə bu? Bu. Elə mə qardaş, düş biraz, düş! Sizə dedim də, maşını mənə üstümə gəlib çıxış qiyməti 18.500 manata gəldi. Maşını indi, mən də özüm də bu qədər kredit ödəmişəm. Sürürəm hələ ki. Yəni, bir dəqiqə var üçün satmaq üçün də ödəyirəm. Yəni, satılmasa deyilsən, sürəcəm. Vacib deyil, əl yanında deyilsən. Bu qiymətə bu cürə maşını satmaq qətiyyən, çətin məsələ. Bu günlərin pazarda olarkən, dedi elə bazarın tozunu udmuş bir insan var yanında. Şahin Dəniz özü avto ekspertdir, yəni bazar üzrə, avtomobillər üzrə ekspertdir. Şahin bəy, bax bugünkü bazar vəziyyəti necədir, nə görürsünüz bu bazarda? Valla bugünkü bazar günü, əvvəlcə salamlayıram bütün izləyiciləri. Bugün bazar çox zəifdir, belə deyəm. Hədsiz formada zəifdir, yəni alıcılıq qabiliyyəti çox aşağıdır. Ancaq gördüyünüz avtomobil də çox ekonomikdir, məsələn 1.8 motorlu avtomatdır. 2011-2012 alış-satışdır, deməli kondisioneri var. Tam full olmasa da bugün belə deyərdim, mənim fikrimcə, məsələn, köhnə segment avtomobilləri, yəni 15 ilin, 16 ilin avtomobillərinə bu pulu verməkdənsə, məsələn, mən Elantra-ya verərdim, daha məqsədə uyğun olardı, ən azından təzə maşın olduğu üçün. Bir söz deyim, qalın bugün bazara gələn alıcı izləyicilərimiz daxil edir kanalı üçün, dəyərli izləyicilər baxır. Onlar üçün maraqlı ki, bugün bazara nə qədər pulundan gəlməlidir ki, onlar normal bir maşın alsın, yəni yolunu ustalardan salmasınlar, nə bilim, problemli maşın olmasın, nə qədər pulundan gəlməlidir sizin də? Belə deyərdim, bugünkü gün bazarın vəziyyətindən baxanda bir 15 min ən azı. 15-20 min arası, yəni əgər standart normal bir maşın istəyirsən, həm ekonom, həm komfort, həm şəhər tipli avtomobil olmasını nəzərə alsaq, 15 min, 20 min arası bir məbləğ lazımdır. Bu avtomobil, ümumiyyətlə, Elantralar məsləhətdir mi?
Təbii ki, təbii ki, mən deyərdim bəli, məsləhəti də ona görə ki, yəni bu avtomobil təzədir. Hər halda, yəni artıq bu avtomobilin 15 yaşı yoxdur, 10 yaşı yoxdur. Çox yeni avtomobillərdir. Daha az problemli avtomobillərdir. Daha səssizdir, daha ekologiya xeyirli avtomobildir. Həm də ən yaxşı cəhəti onun daha az yanacaq istifadəsidir. Demək olar ki, bazarda satan çoxdur, alıcı qüvvəsi çox azdır. Alıcı azdır bazarda, alıcı qüvvəsi çox azdır, çatdıra bilmirlər ki, maşın alsınlar. 7.000, 8.000, 10.000 arasında maşınlar axtarırlar. Bəli, satılmasa indirim eləməliyim. Nə qədər indirim olmadın? İndi 11-ə verirəm də, 11.000-ə. Son olaraq 11.000 manatı deyirsiniz. Əgər real alıcı gələrsə, puluna yaxınlaşarsa, neçə edərsiniz? Real alıcı olsa, yenə oradan yemək olar da. Bax, indi deyindir, nə qədər gecləyir, indi deyindir. 1-200 yenərəm də. 200-cə manat indirim olmadın, real alıcı. Bəli. Ekonomik maşın axtaranlar üçün, bax, pulumuz azdır, həm də ili təzə maşın istəyirik. İli nədir bunun? 2005-ci ildir, 1.4 motordur. 2005, 1.4. Sepli motordur, bəli. Sepli motordur, sepli. Mexanikadır, bəli. Çox ekonomik, zamanə maşındır, yəni bugünkü gündə, yəni, kim ekonomik maşın axtarır, maşın xaricdən gəlib, yeni gəlib, sürülmür burada. 148.000 original probektdir. Maşına da cavab deyil də. Yəni burada sürülənən nə olur ki maşına? Yəni belə pişirməsin, yəni burada xaricdən gəlmədi. Orada indi baxmayında biraz yollar ola bilsin ki, mənim baxmayında biraz keyfiyyət barəsində söhbət var da. İndi bir var biraz burada sürülən maşın ola bilər. Ona görə yəni oradan gəlmə maşın. Yəni burada sürülmürdür. Maşına cavab deyim, xərci yoxdur. Yəni maşın burada sürülsə qiyməti düşür, eləmi? Mən belə anladım da. Biraz olurdu, indi aşağı yuxarı ola bilər. Baxmayında indi gələn maşın üçün təzə kim maşın olurdu? İndi ona görə yəni baxılmır maşındır. Yəni maşına cavab deyil, yəni maşın xərci yoxdur. Bax, çoxsu Opel-i bəyənmir. Nəyə görə bəyənmirlər, Opel-i bəyənmirlər? Yəni, indi hər maşının belə deyil, öz alıcısı var da. İndi mən üçün ola bilir ki, Opel xoş deyil, kim üçünsə də xoşdur da. İndi ola bilir ki, bəlkə kimsə cavan yaxşı söhbəti ola bilər. İndi hər insanın öz zövqünə binəm də. Yəni, tam oturubsuz dostlarım, bir çay içirsiniz, biri pisliyir Opel-i. Ona nə cavab deyirsiniz? Ola bilsin ki, onun rastında bəlkə yaxşı Opel kiçmifdir, onun rastxoda salıbdır, xərcə salıbdır. Ona görə o da deyir ki, məsəl üçün, bunun üçün bu Opel maşın deyil. Amma bəlkə kimsə də alıbdır, məsəl üçün, biz də əvvəl öz Opelimizdə olub, yəni sürmüşük, bez problem, yəni durum. İndi hərənin öz alıcısı var, öz zövqü var. İndi hərə belə günkü gündə cibinə binəm, yəni dolanışa görə, yəni hərə öz dolanışına görə axtarır maşın. Bu 100-ə nə qədər yandırır? 100 arsa 4 litr, belə 5 litr. Yəni getməyə də yaxşıdır, rahatdır. 5 trasta yəqin yandırar. Bəli, bəli, yəni rahatdır getməyə, sakit işləyir. Nömrəsi də qəşəng 2, 4, 8. Bəli, bəli, inşallah düşərli olar. İnşallah, cüt rəqəmdir. Bax, real alıcı gəldi əlində pulla, nağd pulla. Qiyməti nədir bunun? 11.500 lirik, amma indi aşağı yeri var. Yəni indirim olacaq. Yəni çünki bura bazardır. Yəni indirim olacaq. Yəni razılaşdıq. İnşallah. Yəni fikrinizdə olan indirim nədir? Son 11.000-ə verərik, yəni son 11.000-dir. Yəni son 11.000-ə verərik. Alan olsa, yəni 11.000-ə razılaşar. Bugün bu bazara baxırsınız, ümumi vəziyyət necədir? Nə görürsünüz bazara bax? Bazara deyəndə ki, biraz alıcı qabiliyyəti biraz zəifdir. İndi ola bilsin ki, yəqin camiyyətdə biraz imkan da yoxdur. Yəni imkan biraz zəifdir. İndi qismət Allahdan duraq burada, məsələn, şəhər öz malını tərifləsə o da düzgündür. İndi alıcı gəlib bazara bir baxar, hasını bəyənər, onu götürüb aparar. Yəni belə. Bax, bugün ən çox neçəyə qədər olan maşınlara tələbat var, qiyməti nə qədər olar? Uzağı 12.000-ə qədər, çünki nəyə görə? O da lap uzağı, çünki yuxarıdan o tərəfə imkan cəmatı yoxdur. Baxalı maşını alırsan, xərci də çoxalır. Ona görə dolanış da bugünkü gündə biraz çətindir. Həm də öz dolanışına görə... Cibimizə uyğun maşını almalıq bir sözlə. Bəli, yəni elədir. Yəni, çünki gedək baxalı maşını alaq, sonra da ki, yəni onun xərcləri var da, belə şeylər var da. Ona görə, yəni inşallah budur, maşın budur, göz qabağındadır. Tural bəy öz BMW avtomobilini bugün bazar günü olduğu üçün bazara gətirib, satdığı çıxarıb. Tural bəy, xoş gördük. Neçə edirsiniz bu BMW-ni? $22,500. $22,500? Bəli. Sizcə baha deyilmi? Xeyr. Bax, $22,500 təklif olunan bu avtomobildə nə kimi şeylər var? Hər bir şey var. Nə var da, bax, siz deyin, biz bilək. Nə deyim sizə, sizin qızdırıcı, 8 dənə kamera görüntüsü var, sükanın qızdırıcısı var, cruise kontrolü var, klimat kontrolü var, sport rejimi var, ayaqla bagajı açma var, hər bir şey var, da lüku da var,
Zavod xinon faralardır, dumanların kimi xinondur. BMW biz bildiyimizə görə rasotlu maşındır. Bu sizcə elədirmi? Yox, boş söhbət namısı, sonrasında yoxdur. Ən gözəl, ən belə optimal variant budur bu gün üçün. İnanırsınız bu bazarda avtomobili satacağınız? İnanıram, min dəmin. Çünki birinci maşın deyə gətirib satıram. Yeminlə bu BMW, bu Kuza modelləri 528 birinci maşını deyə gətirib satıram. Fikrinizcə bazarda bu dəqiqə hansı qiymət aralarında olan maşınlara daha çox tələbat var? Valla, əsas tələbat o maksimum 20 min dəyərində olan maşınlardır, 20 min dəyərində. Amma yəni bu maşınların da öz müştəriləri var. Allah yəni fərqi yoxdur. Əsas maşın yaxşı olsun. Hansı yaş qrupu olur adətən bu modellərin müştəriləri? BMW-nin hansı seri növündən danışılır da? Yəni bugünkü gündə əsas tələbat F10-dur. Bu F10 Cruze deyilir bu. F10. Bəli, 528. Əsas bazar ümumi vəziyyəti yeni ildən bu günə kimi zəifçilikdir. Yəni bilirsiniz, süni artırırlar qiyməti, biraz ona görə zəifdir bazar. Amma münasib gətir, məsəl üçün mən bunu elə qiymətə qoymuşam ki, bazardan bilirəm ki, ən azı 4000 aşağı qoymuşam qiyməti. Bilirəm ki, 100% saat 3-ə kim otursam bunu satıb gedərəm inşallah. Yəni siz belə deyirsiniz ki, süni artımı olmasa maşınlar satılar, əlbəttə. Yəni normal qiymətə satsınlar, satıb çıxıb getsinlər, gözləmək. Əlbəttə.